Aprel ayının 13-də Bakı Cinayətlər Məhkəməsində Gəncə İş üzrə növbəti məhkəmə prosesi keçirilib. Prosesdə bir neçə vəkil sonuncu dəfə çıxış edib. Məhkəmə önünə isə onlarla insan toplaşıb. İttiham olunan şəxslərin yaxınları isə onların günahsız olduğunu deyirlər. Növbəti proses aprel ayının 15-də təyin edilib. Proses uzandı, hakim çağırıldı. Məhkəmədə də yenə də yəni oyun çıxarırlar. Təsəvvür eləyin, balaca bir şüşədir. O qədər ora yəni öz işçilərini yırtdılar. Yəni ayaq üstə qalmağa yer yox idi orada yəni. Hakim vəkillər müdafiə elədilər. İndi baxacaq. Yəni çünki hamısı danışa bilmədi. Digər vəkillərin müdafiəsi qaldı. Deməli danışan vəkillər Qubar Məmmədovun vəkili çıxış elədi. Yunis Səfərovun vəkili çıxış elədi, Rasimin vəkili çıxış elədi, Hamletin vəkili çıxış elədi, Akifin vəkili çıxış elədi, digər vəkillərin çıxışı isə qaldı, 15-nə təyin olundu məhkəmə. Vəkillər yəni o istintaqda aparılan araşdırmaların yanlışlığından və onların işgəncə altında ifadələrini aldıqlarını qeyd elədilər. İndi nə dərəcədə yəni hakim doğru qərar çıxaracaq onu yəni hələ bilmirik. Biz də inanmırıq da heç yəni hakim sifarişlə işləyən bir məhkəmədən yəni ədalətli bir qərar da gözləmirik zaten biz. Mən Məmmədov Vüqarın mamasıyam, Məmmədova Mənsura. Bugünkü məhkəmədən heç cürə razı qala bilmədik. Elə görsənir ki, məhkəmə hamısı sifarişləndi. Ona görə də hakimlər də vəkillərin danışmağına da düzgün icazə vermirlər. Məhkəməni yarıdan kəsdilər. 5 dənə vəkil danışdı, qalan vəkillər dinləmədilər. Ayın 15-nə qoydular. Elə bizi Gəncə ilə Bakının yollarında zəlil eləyiblər. Günahsız yerə bizim uşaqlarımız heç bir günahları olmadan burada zəlil qalırlar. Zulm çəkirlər, əziyyət çəkirlər. Biz də onlarla bərabər. Biz bu məhkəməni heç cürə razı ola bilmərik. Mən razı deyiləm bu məhkəmə ilə. Məhkəmələr düzgün getmir. Sifarişli məhkəmədir. Ona görə də hamı yuxarı gözləyirlər ki, yuxarıdan bir qərar gəlsin, bir sifariş gəlsin ki, bizim uşaqlarımızı bu günlərə qoysunlar. Amma mənim oğluma şəxsən 19 il iş veriblər. Mənim oğlumun heç bir günahı olmadan, heç bir günahı sübuta yetmədən mənim uşağıma 19 il iş veriblər. Mənim uşağım 19 il demək budur, 4 divar arasında çürüməlidir. Bunu Allah götürməz, bunu bəndə götürməz. Bunu heç kim götürməsin. Devlətimiz bu işə bir baxsın, əncam çəksin. Belə də bir şey özbaşınalıq olarmı? Belə özbaşına məmurlar olarmı? Xahiş eləyirik, əmr eləyirik, tələb eləyirik. Hər cürə biz balalarımızı tələb eləyirik bu devlətdən. Əlacı qırsın bizim bu işlərə. Nə deyim ta, bundan artıq da hər deməyə sözümüzlə qutarıb. 3 ildir bu Bakı ilə Gəncənin yollarında qalmışıq. Əziyyət çəkirik, zulüm çəkirik. Biz də yazığıq, biz də anayıq. Bizə də hörmət qoysunlar. Bizim evdə bu yuxarın körpə balaları var. Uşağın yoldaşı var. Mən də demək olar bunlara, bu uşaqlara nə qədər ata istəyir, ata yolu gözləyir. Hər səfər alladırıq, hər səfər başını qatırıq ki, atanız Bakıda işləyir. Uşaq deyir, ata aynən, mən atamın Bakıda işləməyini istəmirəm. Gəlsin, mən onun pulunu istəmirəm. Gəlsin, öyümüzdə otursun. Öyümüzdə nə var, onu yiyəcək. Elə şey olmaz axı. Devlətimiz hara baxır, nəyə baxır? Devlətimiz də bir bu camadına baxsın, fikir versin, nəzər eləsin. Və bu devlət, o camad olmayana sonra bu devlətin, hökumətin nəyinə lazımdır? Biz narazıyıq. Çox narazıyam mən bu məhkəmələrdən. Çox narazıyam. Çox sağ olun sizə. Təşəkkür edirəm. Rəfəqə, bugünkü proseslə bağlı məhbuslar özünü necə hiss edirdi və bu prosesin aparılmasına bağlı fikirləriniz? Məhbuslar özünü çox hiss edirlər. Ona görə ki, işdi. 50 dənə də polisi doldurdular məhkumların kabinəsinə. Hava çatışmamazlığı. Çox gərgin. Məhbuslar da gərgin, biz də çox gərgin. Allaha and olsun. Bilmirəm, bu işlər nə tər olacaq. Mən haqq ədalət gözləmirəm. Yenə də nə bilim, qalıb onların vicdanına, insafına. Qoyulan ittihamlarla razılaşmırlar? Razılaşmırlar, heç kim razılaşmır. Çünki Yunis Səfərovun vəkil özü danışdı. Deyir, Yunis Vəkilov özü təsdiqləyir ki, bu uşaqların mənlə bir əlaqəsi yoxdur, heç bir əlaqəsi. Bunları niyə tutub burada o cür ağır-ağır maddələr qoyur? Bu işi mən eləmişəm, heç kimlə də məsləhət eləməmişəm, eləmək istəmişəm. Bu uşaqların da günahı yoxdur. Əlaqələri yox. İlk başdan Yunis özü boynuna alıb ki, ayın üçündə bu hadisəni törədirmi, dördündə bunu
izahat alanda Yunus özü deyir ki bu işi mən tək. Hər gidəndə bu işi Yunus özü tək görür. Yunusun yanında heç kəs olmuyor. Heç bir uşaq da Yunusun fikrini bilmir ki Yunus nə iş görəcək. Bax belə də ben abi. Yanıram ey mən. Mən mümkün günə kimi də yanıram. Belə belə yanmıram ey. Ot tutur yanıram. Həyat yoldaşım üçün ağlayıram. Oğlum üçün ağlayıram. Ha, belə də olmaz ki haqsızlıq. Olmaz ey belə. Bir ancaq olmalıdır. Yəni o hələ Hamleti qoydum bir tərəf o yazıq ürək parox bir uşağı. Və yoldaşım canını qoydu bu orduda. Bax canını qoydu. Bugünkü gündə ay kızım yalan mı deyirəm? Bu torpağın üstündə dururuqsa da bu hərbiçilərin sayəsində dururuq. Belə mi qiymət verilməliydi? Ha? Belə mi qiymət verilməliydi? Hər yerə yazdım prezidentimə, hər yerə ki bu alçaqları, bu həkimləri cəzalandırın. Mənə heç eşidən olmadı ki. Heç kim eşitmədi. Eşitmədi. Aşağı düşürsən ay bala. Hamlet de yazdıq da onun nə günahı var. Getdi əksinə kömək elədilər. Neynəsin onu? Əgər Yunus gec tapıldısa da. Ha? İstəyərdimi? Kimə lazım idi belə bir vəziyyət? Ha? Analar gəlir burada elə uçunurlar. Göz yaşı tökürlər. Elə bir mənim bak ikinci qrup əlidəm. Ağır ürək xəstəsiyəm. Gəlirəm burada danışıram. Vallahi başım hərləndir. Deyirəm ilahi yıxılmayayım. Bir tər öymə gedim çatım. Başa düşürsən mi ay bala? Mən bala möhtərəm bir prezidentimiz gözəl insandır. Allah haqqı düz deyirəm. Mən həmişə onu Allah'a and olsun. Mən onun tərəfindəyim. Çox istəyirəm də. Bax istəyir inanın istəyir inanın. Ama tək deyil tək deyil. Neynəsin? Hara birə əlini bax çatırsın.